Hörmətli izləyicilər, 6 avqust 2024-cü il və bu saata olan çox mühüm və vacib bir məlumatı diqqətinizə çatdırıram. Belə ki, Rusiyanın Təhlükəsizlik Şurasının katibi Sergey Şoyqunun Tehrana səfəri ilə bağlı məlumatlar yayılıb. Musavat.com xəbər verir ki, bu səfərlə bağlı bəzi detallar üzə çıxıb, aydın olur ki, İran Putinin elçisi vasitəsilə Rusiyadan yeni hava hücumundan müdafiə sistemləri istəyib. Lakin istək operativ şəkildə də icraya qəbul olunub. Moskva artıq onları çatdırmaq protokollarına start verib. Bu barədə New York Times nəşri öz mənbələrinə istinadən bu məlumatı yayıb. Son vaxtlar Amerika mediası İranın hakimiyyət eşeloluna dair önəmli xəbərləri uğurla yaymaqdadır. Əksər məlumatların doğruluğu qısa zamanda təsdiqlənir. Bəlli olub ki, Şoyqu yeni prezident Pezeşkiyan və silahlı qüvvələrin rəhbəri Məhəmməd Baqeri ilə hava hücumundan müdafiə təchizatı məsələlərini müzakirə ediblər. İki İran rəsmisi New York Times-a Rusiyanın artıq radarlar və digər hava hücumundan müdafiə vasitələri tədarük etməyə başladığını təsdiq edib. Anlaşılan budur ki, İran İsraillə hücumla bərabər həm də müdafiəni və havadan vurula biləcəyini hesablayır. Wall Street jurnalı isə yazır ki, avqustun 5-də Rusiyanın Təhlükəsizlik Şurasının katibi Sergey Şoyqu İrana səfər edib və prezident Məsud Pezeşkiyan və briqada generalı Məhəmməd Baqiri ilə görüşüb. İran lideri çətin anlarda Rusiyanın dəstəyini bəyan edərək Rusiya ilə münasibətlərin dərinləşməsinin vacibliyini vurğulayıb. Pezeşkiyan İsrailin qəzada hərəkətlərini və Həmas lideri İsmail Haniyənin öldürülməsini pisləyib və bunu beynəlxalq qanunların pozulması adlandırıb. İran prezidenti qeyd edib ki, çox qütblü dünyanı təşviq etmək üçün Rusiya ilə birgə səylər qlobal təhlükəsizliyə töhfə verir. Şoyqu Rusiyanın İranla əməkdaşlığa hazır olduğunu bəyan edib. Musavat.com-un məlumatında da göstərildiyi kimi, Şoyqu Tehrandan birbaşa Bakıya uçub. Bunun səbəbinə dair də ehtimallar artıq qeyd olunur. Musavat.com bildirir ki, Rusiya müttəfiqi İranın indiki mərhələdə dağıdıcı müharibəyə cəlb olunmasını İstəmir bu məsələdə öz maraqlarına təhdid görməkdədir. Tehran rəsmiləri ilə görüşlə bağlı o da qeyd olunur ki, Bakıya İsraillə və həm də İranla yaxın münasibətlər olan əmin paytaxta uçur. Mümkündür ki, olası qlobal müharibəni önləmək cəhdlərində rəsmi Bakı da yaxından iştirak edir. Və qeyd olunur ki, ya da paytaxtımız hər zamanki kimi qarşı duran tərəflərə etibarlı danışıq masası təşkil etmək təcrübəsini yenidən dövrəyə buraxıb.